Riyaziyyat ve İnformatik Kafedrasının dosenti Şirin Ufrasın. Mövzu, cüz xətti regresiya modelinin qurulma alqoritmi. Qurulma modeli. Məlum olduğu kimi, istehsalın həzminə təsir edən amillərlə istehsalın həzmi arasında müəyyən bir əlaqə var. Və bu əlaqə istehsal funksiyaları adlanır. İstehsal funksiyaların ümumi şəkli aşağıdakı kimidir. Burada x1, x2, x'in istehsala təsir edən amillər, ilgisi nəticə amildir. Fərz edək ki, iki amil arasındakı əlaqəni öyrənmək lazımdır. X, y barabar fx. Əlaqəni öyrənmək tələb olunur. Fərz edək ki, en dəfə təcrübə aparılıb və təcrübələrin nəticəsi aşağıdakı cədvəldə verilib. Tələb olunur ki, X və Y arasında olan korrelisiya əlaqələri müəyyən olunsun. Bu məqsədlə, ən sadə istehsal funksiyası xətti funksiyadır. Yəni, Y bərabərdir, AX üstəgələk B şəklində. Buradan A bərabərdir suala və B bərabərdir suala. A-nı, B-ni tapmaq tələb olunur. Bu məqsədlə, ən kiçik kvadratların üsulundan istifadə edək. Bunu birlə işarə edək. Və x bərabərdir, x-i bir ifadəsində yerinə yazıq və onu z-i ilə işarə edək. Ondan önce a x-i üstə gələk b. Ən kiçik kvadratlar üsulundan istifadə edək. Bu məqsədlə aşağıdakı cəmi düzəldək. Z-i çıxaq y-i, i bərabərdir 1-dən n-ə qədər və bunun kvadratı minimum tapılmasın. Ən kiçik kvadratlar üsulu ilk dəfə 1806-cı ildə fransız alimi Legendre kəşf etmişdir. Biz bu üsuldan istifadə edək. Bunu mən nömrəliyim 2. İndi 2 ifadəsini aşağıdakı şəkildə yazmaq olar. İ bərabərdir 1-dən n-ə qədər A x-i üstə gələk B çıxaq y-nin kvadratı və bunun minimum axtarılması tələb olunur. Göründüyü kimi funksiya A və B parametrlərindən asılıdır və onu biz işarə edək və biz bunu işarə edək. F A, B-dən asılı bir funksiya. İ bərabərdir 1-dən n-ə kimi A, x, i üstə gələk B çıxaq y-nin kvadratı və bunun minimum axtarılması tələb olunur. Beləliklə, biz bu funksiyanı minimum axtarmaq üçün həm orta məktəbdə keçilibdir, həm də biz birinci kursda xətt-cəbr riyazi analiz fənnindən keçdiyimiz funksiyanın x-in tapılması üçün Fermat teoremini tətbiq edək. Fermat teoremi. Yəni, funksiyanın törəməsini alıb sıfıra bərabər edirik. Eşitlik A-ya görə bərabər də 2 vurulsun. Bərabər sıfıra. Eşitlik B-yə görə törəməni alırıq yenə A, X-i üstə gələk B, Y-2. B-nin törəməsi 1 olduğuna görə də 1-i yazmağa ehtiyac yoxdur. Bərabər sıfıra. Bunu da işarə eləyək 3-nə. Beləliklə, 3 sistemini sadələşdirək. 3 sistemini sadələşdirək.
aşağıdaki işaretleri kabul edek. A1 beraberdir. İ beraberdir 1'den n'e, eksi'nin kvadratı. B1 beraberdir. İ beraberdir 1'den n'e, eksi. S1 beraberdir. İ beraberdir 1'den n'e, eksi vurulsun y2. A2 beraberdir B1'e. B2 beraberdir n'e. S2 beraberdir cem y2'ye. Eğer bu işareti kabul etsek, onda bu aldığımız üç sistemini aşağıdaki şekilde yazmak olur. A1, A üstte gelerek, B1, B beraber S1. A2, A üstte gelerek, B2, B beraber S2. Bunu da işaretleyelim 4 ile. Böylelikle biz İki məhsullu xətti cəbri tənliklər sistemi aldıq. Artıq siz bildiyinizə görə bu tənliklər sistemini orta məktəbdən bildiyiniz üsullarla, məsələn, cəbri toplama, əvəz etmə üsulu və yaxud da biz birinci kursda keçmişsiz xətti cəbri yazanız, qaus üsulu, təsmat üsulu və ya kramer üsulunu həll etmək olar. Ən sadələrdən biri kramer üsuludur. İndi kramer üsulunu tətbiq edək. Bu məqsədlə bunları hesablayaq. Baş determinant A1, A2 B1, B2 köməkçi determinantlar delta 1 deməli S1, S2 B1, B2 və delta 2 A1, A2 S1, S2 köməkçi determinantlar hesablarında Kramer qaydasına görə A bərabərdir Kramer qaydasına görə A beraberdir. Delta 1 bölək delta. B beraberdir. Delta 2 bölək delta. Beləklə biz A və B parametrlərini tapmış olduq. Tapılan qiymətləri qoyaraq, onda biz xətti regresiya modelini qurmuş olaraq. Xətti regresiya modelini qurmuş. Modeli qurandan sonra təbii ki, biz A və B parametrlərinin əhəmiyyətli dərəcəsini yoxlamaq üçün student meyarından, modelin adekvat olduğunu yoxlamaq üçün Fisher meyarından istifadə olunur.